Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerim, kanalımıza abone olun, like etmeyi unutmayın. Her birinizin like'ı bizim için çok önemlidir. Hamınıza teşekkürümü bildiririm. Dostlar, bizim bugünlerim Almanya'dan konağımız gelir, izleyicilerimizden. Hiç yüzünü görmemişim, inşallah bugün görüşeceğiz. Azerbaycanlıdır, Gence'de yaşayır. Bugünlerim Bakı'ya gelir. Bizimle görüşmeye gelir. Ama bilmirəm ki, üz çekilişine icazə verəcək ya verməyəcək. Məndən xahiş eləmişdi ki, mənim oradakı qonşularım, Almanya'daki qonşularım sizin bişirdiyiniz paxlavanı dadmaq istəyirlər. Bugün onlar üçün, bugün həmən izləyicim Almanya'ya yola düşür. Ona görə oradakı qonşular üçün, Almanya'dan gələn həmən o izləyicim üçün paxlava hazırlayırıq. Bunun için bize lazımdır 200 gram eridilmiş kereyağı, 1 stekin süt, 2 xörək kaşığı smetan, 1/2 çay kaşığı maya, 3 yumurtanın sarısı, Xəmiri gözləyirik biraz dincəlsin. İçliyini hazırlayırıq. İçliyi üçün 600 gram çəkilmiş fındıqdır. 400 gram şəkərdir. Bir çay qaşığı hildir. Bölür. 2 dənəsi alt üst böyük kündələr. O birləri balaca kündələr olur. Kilogram kereyağını eritirik, tam suyu qurumalıdır. 1 kilo yağdan 800 gram yağ qaldı. Böyük kündən birini alt hissəsinə yayırıq. Böyük kündən birini listin dibinə yaydım, üzərini yağladım, içlik tökmürük. İkinci balaca kündənin birini yayıb üzərinə səririk.
mənim ölçü qabımdır. Bir qab hər yaydığımız lavaşın arasına bu qabla bir içini tökürük. Onuncu layda yağlayırıq, içlik tökürük. Sonuncu ən böyük kündəmizdir. On birinci lay sərdikdən sonra içlik vurmuruq, təkcə yağlayırıq. İki yumurtanın sarısı, biraz portakal rengi, biraz da limon rengi katırıq bir-birinə. İzərli dərəcədə üst gözünə qoyuruq, altı yandırırıq, üst gözü hələ yandırmırıq. Beş dəqiqə ocaqda durduqdan sonra yenidən kəsirik paxlavanın hər bir yerini təzədən kəsirik. Yenidən üzərinə yağ gəzdiririk. Şərbət üçün 2 stəkan şəkər. İki stəkan su tökürük, qaynadırıq. Bir xörək qaşığı da bal tökürük. Bir dilim limonu suyunu sıxırıq. Sobadan çıxaran kimi üzərinə şərbət tökürük. Dəyərli dostlarımız, bizim Almaniyadan gələn qonağımız gəldi. Amma üzünün çəkilməyini, onlar iş adamı olduğu üçün görsənmək istəmədilər. Çox sağ olsunlar. Buradan olaraq dərin təşəkkürüm bildirirəm. Sağ olsunlar. Gəldilər, çayımızdan içdilər. Çox sağ olsun. Gətirdikləri mənim üçün, hədiyə üçün təşəkkür edirəm. Dərin təşəkkürüm bildirirəm. Allah var eləsin sizi. Oradakı qonşularınıza da təşəkkür edirəm. Bütün Almaniyadan izləyən Alman, Azərbaycanlıların hamısına dərin təşəkkürümü bildirirəm. Çox sağ olun izlədiyiniz üçün. Var olun. Gecə biz onları yola saldıq. Gecə ilə hava limanına getdilər. Bir həftəlik gəlmişlər. Onlar Gəncəlidirlər.
bir həftə Gəncədə oldular, bir həftə də Zobra gəldilər. Biz onları yola saldıq. Sağ salamat. Allah üstünüzdən geçsin inşallah. Uğur olsun, Allah üstlərindən geçsin. Çox sağ olsunlar ki, bizi sahiblədilər. Hətta o getmək məqamında belə bizə baxdardılar, gəldilər bizə. Buradan elə havalimanına yola saldıq onları. Buradan bizi izləyən, Almaniyadan izləyən izləyicilərimizə dərin təşəkkürümüzü bildiririk. Azərbaycanlılara, türklərə, orada yaşayan bütün insanlara, Alman xalqına çox sağ olsunlar ki, bizə dəyər verib, bizi izləyirlər. Onların Alman qonşuları da var, onlar da bizi izləyirlər. Bizim o paxlavanın dadını dadmaq üçün bunlardan xahiş eləmişdilər. Biz də onların xahişini yerinə yetirdik. Siz də çox sağ olun ki, bizi izləyirsiniz. Allah razı olsun. Kanalımıza abunə olmağı unutmayın. Videolarımızı like edin ki, daha da maraqlı videolar çəkə bilək. Sağ olun. Yeni videolarda görüşmək ümidi ilə dostlar. Hələlik.